Yönəlci cisimlərinin birində 38 autosom xromosom vardır. Autosom xromosom deyir bizə, bu canlının cinsi hüceyrələrində meyoz bölünmənin ikinci anafaza mərhələsində neçə xromosom saymaq olar? Birinci autosom xromosom verilibdir və bizdən ümumiyyətlə xromosom sayını soruşur. Deməli, E vitin yönəlci cisimlərin birində 38 autosom xromosom varsa, biz belə eləyək. Deməli, N bərabərdir 38 autosom xromosomdur. Üstəgələk bilirik ki, yönəlci cisimciklər haploid sayda xromosom olduğu üçün bir ədəd cinsi xromosom bərabərdir 39 dənə xromosom olduğunu görürük. Yəni, burada autosom xromosom veribdir, 38-dir. Ona görə onu qeyd elədik. Cinsi xromosomla bərabər xromosomu tapdıq. Və burada 2N bərabərdir artıq 76 üstəgələk. Deməli, 2 dənə cinsi xromosom somatik hüceyrəsində tapmış olacaq. Cəmi 78 xromosom olacaqdır. Və burada deyir ki, bu canlının cinsi hüceyrələrində meyoz bölünmənin ikinci anafaza mərhələsində neçə xromosom saymaq olar? Tam neçə xromosom deyir, ümumi xromosomları soruşur bizdən. Biz bilirik ki, anafazada 1-də də, 2-də də ana hüceyrədə olan qədər xromosom olur. Və bizdə ümumi xromosomları soruşduğu üçün biz bunları tapmalıyıq. Və ikinci anafazada olan xromosomlar belə yazılacaqdır. 39-u bir kənar bir qütbdə olur, 39-u da bir kənar bir qütbdə olur. Cəm soruşduğu üçün 78 dənə xromosom olduğunu qeyd eləmək olar. İkinci anafaza mərhələsi budur. Bu hüceyrənin içərisidir. Anafazadır və ümumiyyətlə bilirik ki, birinci anafaza, ikinci anafaza meyozda xromosom sayı ana hüceyrə ilə eyni sayda olur. Və burada natamam xromosomlar, bir xromatidli xromosomlar ikinci anafazada görünəcək. Bizdən ümumi sayı soruşduğu üçün 78 düzgün cavab olacaqdır.